Sen o kadar çal. Telefonu alacağım buraya geldi. Sen onunla ihtiyacını çatalım. Telefonu aç aşağıya. Tamam, sen o kadar böyle. Kalan telefonu aşağıya. Sen o kadar. Sen ben telefonu aşağıya. Sen ben vesikam var. Telefonu aç aşağıya. Sen haberdar edememiş. Ben şunu neyse. Sen haberdar. Kanalımıza Göyçay rayon Çərəkə kənd sakini Əli Əhmədov müraciət edərək bildirir ki, Göyçay rayon işıq idarəsinin əməkdaşları ona heç bir xəbərdarlıq etmədən onun işığını kəsərək sayğacını dəyişiblər. Çəkiliş zamanı isə işıq idarəsinin əməkdaşı onları çəkdiyi üçün təzyiq göstərməkdən belə çəkinməyib və vətəndaşa sən kimsən deyərək kobud davranış nümayiş etdirib. Deyəsən işıq idarəsinin əməkdaşı ölkə başçısının tövsiyələrini unudub. Halbuki ölkə başçısı hər çıxışında məmurların vətəndaşın yanında olmasını və onlara xidmət etməsini tövsiyə edib. Əgər işıq idarəsinin əməkdaşı bunu unudubsa, bizə də xatırlatmaq düşər. Əli Əhmədov üzünü ölkə başçısı İlham Əliyevə tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Salam, mən Əhmədov Əli Şakiroğlu. İşıq idarəsindən gəliblər mənim bugün xəbərsiz məlumat verilmədən. Bu nömrəli maşınlar mənə çox kimi dəyişiblər. Özləri də orada. Yarısı da orada. Elə dördə siz mənə o qədər mən uzaqda yaşayırdım ki, mənə çağırıb, deyib, məlumat verib çox kimi dəyişmək. Bak, bu işıq istansiyasının işçiləridir. Gəliblər, mənim bir xəbərdarlıq eləməmiş. İşığımı kəsiblər. Mən özüm də 4 az yaşlı uşaq atacıyam. Mən xəbərdarlıq eləməmiş. Mən bununla əlaqədar ölkə başçımıza müraciət edirəm İlham Əliyev cənablarına. Xəbərdarlıq eləməmiş, vətəndaşın gəlib çox kimi dəyişiblər. Sizin borcunuz olanda qırğın salın. Qırğın yox. Siz mənə o qədər çat. Telefonu alacağım buraya qaldı. Sən onunla ihtiyacını çatalım. Sən çat. Telefonu aç aşağıya. Tamam, sən o qədər böyük. Qalan telefonu aşağıya. Sən o qədər. Sən mənə telefonu aşağıya. Sən mənə vəsiqəm var. Telefonu aç aşağıya. Gət göstərirəm çay vəsiqəmi. Nə gör vəsiqə göstərirsən? Sən o qədər sizə hökumət yol verib. Baxarıq indi sən o bizə biz. Görək siz hökumət nümayəndəsindən bu sonda nə cür danışırsınız? Çəkiliş eləyir. Yox, gəl. Bəli, bəli. Bəli, bəli. Kamera deyilə. Nə olacaq, hə? Sən xəbərdarlıq eləməmiş, mənə şunu necə? Sən kimdəsən xəbərdarlıq? Sən şifrələ. Mən vətəndaş. Şifrələ də vaxtında. Nəsə ödəmirəm. Ödəmirsən də. Elə də onda çağırıb bu qırdan çağırıb demək o qədər çətindir. Çağırıb demək o qədər çətindir. Mən harda verdim? Dəyişəndən sonra indi. Vətəndaşla elə deyib sətanı. Sizə vətəndaşla bu hüquq verilib. Elə bir şeydir, video aparatı. Yaxşı, yaxşı. Biz ölkə başçımıza müraciət edirik. Sizdən də yuxarıda oturanlar var. Sən kimsən qulaq as. Elə mənim kimisinə. Ölkə başçımıza sizə elə hüquq veriblər. Baxarıq indi, baxarsan.